Faşa Şahin. Mənim mir demirəm sənə. Niyə demirsən ki, bəli, dəli elədilər. Torpaqlarını, mülklərini əlindən aldılar. Ay oğraş, ay bir qeyrət. Niyə bununla danışmırsan Real TV-də? Ay sabınsız götə girən bir qeyrət. Niyə bununla danışmırsan? Niyə danışmırsan ki, Nəcməddin Sadovun qohum əqrəbası bu da disk. 4 milyonluq torpağımı, otelimi, restoranımı çıxartdı, 500 min qol çəkdirdi, əlimdən aldı. Niyə danışmırsan ki? Hə, budur. Niyə danışmırsan ki, təriflədiyim bu şeytan ay götə girən oğraş köppəy oğlu. Nəyimi məni təhrid edəcəksən? Bax da, yalan deyirəm. Bax, bu diskdədir. 4 milyon yarıma aldığım torpağı alladıb mənə qol çəkdirdilər. 500 minə. 500 minə qol çəkdirdilər, burada diskdə də var. Ay faşə, ay mandaloşqadan əmələ gələn oğraş. Görürsən diski. Buradadır məni alladıb 4 milyon yarımlıq dollarlıq yerimi Nəcməddin Sadovun qohumu, qohumu. Bu vaxtdan danışmamışam, burada yaxşı ki diskdə hər şey var bu diskdə. Əlimdən aldı. Dəli olaram da, niyə də dəli olmayayım? Hansından danışım, bir daha deyirəm. Ay kişi, 2 milyonluq torpağıdır ya bunlar. Torpaqlarımdır bahalı yerdə. Ləğv elədilər. Niyə danışmayayım? Bir həftədir bar-bar bağırıram baş prokurora ki, mənim torpaqlarıma görə aldatdı məni sənin Vaqif Süleymanın 38.500 dollar da aldı ki, narahat olma gələn kupçon yerində olacaq. Niyə bu? Oğraş. Ay bir qeyrət. Ali məhkəmə təsdiq edir ki, bəli, Eldar Mahmudov maksudu talayıb, bu boyda qərar. Bunu mən də Ali məhkəmənin qərarı. Bu boyda talayıb. Niyə əgər indiyənə kimi Eldar Mahmudov bayırdadır? Ay Mirfaşə, niyə? Niyə bayırdadır? Niyə mənim əlimdən aldığı pulları qaytarmadı? Niyə? Bununla niyə danışmırsan? Ay oğraş, bundan danış. Niyə bununla danışmırsan? Bir boy vaxt sənin sözünə hazıram cavirməyə. Mirfaşə, tüpürüm sənin qeyrətinə. Bağışlayın mənim əziz xalqım, mən hələn belə danışmamışdım. Sağ olun.